Əziz izləyicilərimiz, bugün mən sizinlə yeni uğurlu nəticəmizi bölüşmək istəyirəm. Pasientimiz Abbas bəy bizə menisk yırtığı ilə və diz ağrıları ilə müraciət etmişdir. Bizim müalicəmizdən sonra istəyərdim ki, fikirlərini sizinlə bölüşsün. Mən kəskin diz ağrısı və menisk yırtığı problemi ilə çoxsaylı həkimlərə müraciət etmişdim və aldığım müalicələrin demək olar ki, heç bir effektini görməmişdim. Sonuncu dəfə Reyhan doktora müraciət etdikdən və Reyhan doktorun müalicə metodunu aldıqdan sonra özümü çox sərbəst, çox rahat hiss edirəm. Bu müalicə metodundan çox razıyam və hər birinizə Reyhan doktoru və Reyhan doktorun müalicə metodunu məsləhət görürəm. Əziz izləyicilərimiz, əgər sizdə də diz ağrıları, menisk yırtıqları, əzələlər, bağlar, bətərlər, oynaq daxili qığırdaq problemləri kimi şikayətləriniz varsa, ən effektiv, əməliyyatsız müalicə metodu olan proloterapiya vasitəsilə bu şikayətlərdən sizi azad edirik. Minlərlə belə şikayətləri olan pasientləri artıq sağlam həyat tərzinə qovuşdurmuşuq.